Şirvanşəhər sakini Bəyim Məmmədovanın qızı Səfurə Məmmədzadə illərdir ki, işlədiyi şahmat məktəbindən xaric edilib. Bəyim xanım deyir ki, şahmat məktəbinin yeni direktoru Zamin Tağıyev heç bir əsas olmadan onun qızının işinə son qoyub. Xatırladım ki, Zamin Tağıyev şahmat məktəbinin keçmiş direktoru Xanqulu Tağıyevin oğludur. Xanqulu müəllimin işdən çıxarılmasına səbəb isə onun məktəbdə külli miqdarda yeyintiyə yol verməsi olmuşdu və bu səbəbdən də o məhkəmə qarşısına çıxarılmışdı. Olduqca maraqlı nüansı, qanuna zid əməlləri olan və məhkəmə qarşısına çıxarılan Xanqulu Tağıyevin oğlu atasının xaric olunduğu şahmat məktəbinə necə direktor təyin edilib? Qızımı işdən çıxardan Tağıyev Ramil, şahmatın keçmiş müdiri Tağıyev Xanqulunun oğludur. Tağıyev Xanqulu 2006-cı ildə şahmatda böyük yeyintiyə yol verdiyi üçün onu işdən azad etdilər. Özünün işi cinayəti prokuror məhkəmədən qutarmamış oğlu Tağıyev Ramini Şirvandakı Şaşkın məktəbinə müdür təyin elətdirdi. İkinci oğlunun da Hacıqabuldakı İdman məktəbinə müdür təyin elətdiribdi. Hazırda işləyir iki qardaş İdman məktəbində müdür işləyirlər hər ikisi. Mənim ali təhsilli uşağımı işdən kim çıxardıb? 2004-cü ildə Xanqulu Şahmat məktəbində saxta diplom alveri ilə məşğul idi. Satırdı, başqa adamlara da satırdı. Həmən adamları gətirib məktəbdə işə götürürdü, yanında işlədirdi. Onlardan indi işləyənləri də var. Saxta yolla əlillik təqaüdünə çıxanlar da var. Bunu heç biri danışdıqlarımın heç biri əsassız deyil, əlimizdə əsasımız var. Sübut eləməyə əlimizdə əsasımız vardır. Artıq 16 ildir ki, bu iki qardaşların saxta diplomla işləməsi söz-söhbəti Şirvanda indi də danışılır. Amma mənim qızım Məmməzadə Səfurə 1993-cü ildə indiki Slavyan Universitetini bitirib. Mən bilmirəm ki, nə üçün təhsil naziri özü verdiyi ali təhsil diplomuna bu qədər hörmətsiz niyə yanaşır? İş vermirlər. Niyə evdə oturmalı, ali məktəb bitirib evdə oturmalı cavan yaşından? Bunun əlaqədar təhsil nazirinin məktəbdən kənar İdman şöbə müdürünün Vasif müəllimin yanında olduq. Vasif müəllim mənə qızımın işinə təmin olunacağına söz verdi. Amma indiyə qədər heç bir nəticəsi yoxdur. Bundan başqa 3 dəfə Milli Məclisin Təhsil Komitəsinin sədri İsa Həbibəlinin qabulunda olmuşuq. 2 dəfə prezident aparatında qabulda olmuşuq. Və başqa qurumlara müraciət eləmişik, rəsmi müraciətlər eləmişik. İndiyə qədər heç bir nəticəsi yoxdur. Mənim qızımı işdən çıxardan adam harada institutda qəbul olub, qəbul imtihanı verib, imtihan komissiyasından keçib, mənim qız uşağımı işdən çıxardır. Son sözüm təhsil nazirinədir. Xahiş edirəm ki, bu diplomlar şəffaf araşdırılsın. Mənim uşağımı işlə təmin edin.